Salam dostlar, hoş geldiniz YouTube kanalıma. Bugün size çok dadlı kesmekli bulkan hazırlama kaydasını göstereceğim. Yağın üzerine şeker elave edilerek yakışıca mikserle karıştırıyoruz. Tam bir formada karışana kimi. Sonra üzerine 4 yumurta elave edildim. Yine şeker elave edildim. Yine bu formada yakışıca mikserlə qarışdırdım. Amasse məslahət görə bilərəm, çox dadlı alınacaq. Çünki həm sağlamlığa xeyirli kəsmikdən istifadə eləyirik. Biz burada kəsmikli bulqan bi azlamaq üçün bunun tərkibindən sonra yaxşı qarışdırdıqdan sonra un da əlavə edirik. Kişmiş də əlavə edirik vaş kişmişləri əlavə edəndən sonra çox dadlı da olacaq. Sonra 1 stəkan duz yağ əlavə edib yenə bu formada qozdəpəsini əlavə edib qarışdıırıq. İndi də xəməmiz belki yana kimi un əlavə etdik gördünüz kimi sonra köpdürcü də əlavə etdik ki, xəmirimiz yaxşı gəlsin, həm də ki, gözəl, ləzzətli görünsün. ətirlandırıcı kimi mən vanildən istifadə etdim burda bir neçə dənə. Yenə yəni gördünüz kimi un əlavə elədim. Niyə un əlavə elədim? Çünki xəmənimiz hələ çox yumuşaq idi. Bir balaca xəmiri bəlkə dəmək lazımdı ki, sonra biz xəmrimizi formaya gətirsə bilərik. İndi yenə də xəmirimi yaxşı bir formada yığıram. Artıq günü kimi xəmi qaydasına gəlib hazırdır. İndi xəmiri 3 yerə böləcəm və bunu üçə kəsdim və kündələr formasına yaydıqdan sonra kündələr formasına kəsəcəm. Artı bu formada yuvarlar şəkilə gətirdiyimiz kəsmlikli bulqalarımızı hamsını bu formada gətirdikdən sonra artıq üzərinə kişmişlər qoyub duxovkaya bişməyə qoyuruq 180 dərəcədə. sonra listdə belə səliqəli bir formada düzük. Amma gördünüz ki, məsafə saxlamaq lazımdır. Çünki bizim bulqillərimiz bişənə yaxın bir balaca yayılacaq, ona görə bir-birinə girməsin deyə aralı məsafə saxlayırıq. Sonra üzərinə bu formada kimi işləyib həm çox dadlızı, həm də ki gözəl bir görünüşə sahib olur bu formada. Artı kəsmikli bulqalarımız hazırdır. Əziz izləcilər, çox dadlı və çox ləzzətli buğlalar unu kəsmikdən, özünüz gördünüz kimi, xəmiri də çox yumuşaqdır, şiriniyatın özü çox ləzzətli. Bir daha bunun dadına baxdım, bunu anamın resepti ilə bişirmişəm. Çox ləzzətli və çox dadlı şahani buğlalar unu kəsmikdən həm sağlam, faydalı və çox dadlı. Sizə tövsiyə edirəm. Sağ olun, salamat qalın.